İnsan nəsli necə yaranır Behşad müəllim? Və davamı olaraq sualın qara dərililər necə ortaya çıxıb? Müfhumatdan və xurafatdan bezmisinizsə, İlşad Mirinin YouTube kanalına abunə olun və paylaşın. İnsest münasibətdən mi doğulmuşuq, düzdür mü? Yəni biz Adəmin oğlanlarından, bacı qardaşdan mı doğulmuşuq? Xeyr. Mən bununla bağlı öz kanalımda da videoda çəkmişdim hətta neçə illər öncə. Belə bir şey ola bilməz. Hətta mən belə bir məsələni gündəmə gətirdim bir dəfə ki, sabahlarım təsəvvür eləyin, orta məktəblərdə dinlə bağlı hər hansısa bir fən tədris olunur. Orada da mənim də övladlarım, sizin də övladlarınıza tədris olunanda qeyd olunur ki, Adəm və Həvvanın uşaqları güya ekiz doğulurmuş, güya. Ondan sonra onlar bir-birindən çarpaz evlənirmiş. Sonra da belə insan nəsli artıb. Sabah o uşağım gəlib deyəndə ki, biz bacı qardaşdan doğulmuşuq. Evdə artıq bacısına başqa gözlə yanaşacaqsa, bunun günahı həmin o dini anlayışda olmayacaq. Təbii ki, onda olacaq. Yəni Allah bir insanı yaradandan sonra başqalarını yaratmağa qadir deyilmi? O zaman Quran-ı Kerimə baxdığımız zaman Ərraf surəsinin 7-ci surənin 11-ci ayəsində orada da deyir ki, sizi yaratdı, sizə surət verdi, sonra Adəmi deyir. Yəni siz deyəndən sonra fərdi götürür, bir prototip kimi, bir obraz kimi, onun üzərindən bir diyaloq qurur. Bir yaradılış səhnəsini canlandırır. Onda ilk insan Adəm deyil. Quran-ı Kerimin heç bir ayəsində ilk insan Adəm olduğuna dair bircə dənə cümlə tapa bilmərsiniz. Məsələn, Quran-ı Kerimdə Nisa surəsi var. Nisa surəsinin 4-cü ayəsi. Orada deyilir ki, ya yuhəlləzinə əmənu iman gətirir. Yox, ya yuhənnəs, ey insanlar, mən sizi nəfs-i vahidə, bir nəfsdən yaratdım. Bunu təfsirçilər götürürlər ki, bir nəfs elə Adəmdir. Qardaş, Allah istəsə orada Adəm deyərdi da. Bir nəfs nədir? Ey insanlar deyə müraciət ediləndə, Adəmi insan sayırıqsa, deməli, Adəmin də yaradıldığı həmin o nəfs vahidədir. Bu nədir? Yəni, insanın yaradıldığı həmin o cövhərdir. Amma biz bu günlərin təəssüflər olsun ki, elə nağıllar üzərində qurmuşuq ki, güya Adəm və Həvva yarandı, ondan sonra uşaqları yanında adını nə qoysan qoy, çarpaz qoy, düz qoy, tərs mütəhə. Bu yenə də bacı-qardaş evliliyidir də. Amma İslam tamamilə həmin dövrdəki insanlara bunu icazə verir, sonraki dövrdəki insanlara bunu icazə vermir. Belə bir yanaşma ola bilərmi? Həmin dövrdəki insanlara bugünün ifadəsi ilə deysəm, haşa, estağfurullah, qeyrətsiz olub, bugünkilərə elə bir qeyrətli olmağımı da əmr edir. Allah beləmi Allahdır?